Python və lazım olan alətlərin quraşdırılması. Bu dərsdə biz Python interpretatorunu, Visual Studio kodu, PIP Package Management-ə yükləməyi öyrənəcəyik. Python interpretatoru yazacağımız Python kodlarını maşın dilinə çevirir və icra edir. Gəlin Python interpretatorunun necə yükləndiyinə baxaq. Əgər siz Linux əməliyyat sistemindən istifadə edirsinizsə, çox güman ki, artıq sizdə Python var. Bunu yoxlamaq üçün terminal pəncərəsini açırıq. Python --version yazaraq Enter basırıq. Mənim kompüterimdə gördüyünüz kimi artıq Python 2.7 versiyası var. Lakin bizim dərslər Python 3 üzərindən olacağına görə biz Python 3 yükləyəcəyik. Linux əməliyyat sistemində Python 3-ü yükləməyin 2 yolu var. Birincisi sudo əmri ilə. Sudo apt install Python 3 yazırıq. Lakin mənim kompüterimdə artıq Python 3-cü versiyada olduğuna görə yükləmə baş verməyəcək. Lakin bunun sizin kompüterinizdə uğurla həyata keçəcəyinə əminəm. İkinci üsul Python-ın rəsmi saytından source kodları endirib kompilyasiya etməkdir. Bunun üçün python.org saytına daxil oluruq. Downloads bölməsindən All Release alt bölməsini seçirik. Daha sonra Linux/Unix linkinə klik edirik. Açılan səhifədə Python 3 versiyasının linkinə klik edirik və yükləmələr səhifəsində açılan yükləmələr səhifəsini scroll down edirik və belə bir cədvəllə qarşılaşacaqsınız. Bu cədvəldə ilk link Python-ın source kodlarının arxiv faylıdır. Onu kompüterimizə endiririk. Yüklədiyimiz arxiv faylını biz ilk öncə ekstrakt etməliyik. Bunu tar komandasının köməkliyi ilə edirik. Fayllarımız ekstrakt oldu. Gəlin source kodlarımızı yoxlayaq. Ekstrakt olmuş folderi daxil oluruq. Fayllarımızın siyahısına baxırıq. Budur. Source kodlarımız kompilyasiya olunmağı gözləyir. Kompilyasiyanı necə etməli? İlk öncə biz configure script faylını işə salmalıyıq. Configure script faylı bizim source kodları, onların dependensilərini, yəni asılı library-ləri və s. Hazır vəziyyətə gətirir, konfigurasiya edir, kompilyasiya olunmağa hazır vəziyyətə gətirir. Konfigurasiya uğurla başa çatdıqdan sonra biz source kodlarımız olan folderə daxil olub make əmrini çağırmalıyıq. Make proqramını çağırırıq. Budur, source kodlarımız kompilyasiya olur, binary kodlara çevrilir və install olunmağa hazır vəziyyətə gətirilir. Kompilyasiya başa çatdıqdan sonra biz fayllarımızı install edəməliyik. Install komandası make install vasitəsilə baş verir. Lakin biz bunu sudo əmri ilə icra etməliyik. Çünki installasiya vaxtı bizim executable fayllar bəzi sistem folderlərinə yazılacaq və onun üçün də root permission, administrator permission tələb olunacaq. Bəli, installasiya gedir. İnstallasiya başa çatdı. Əmin olmaq üçün Python 3 --version yazırıq və budur. Python 3.6 versiyası install olunubdur. Təbriklər. Əgər siz Windows əməliyyat sistemindən istifadə edirsinizsə, onda Python interpretatorunun
yüklənilib quraşdırılması olduqca asandır Linux-a nisbətən. Gəlin birinci sistemimizdə Python olub-olmamağını yoxlayaq. Bunun üçün command promptu açırıq. Python double dash version yazaraq yoxlayırıq. Bəli, hələ ki bizim sistemimizdə Python yoxdur. Bunun üçün Python-ın rəsmi saytına daxil olmalıyıq. Python-ın rəsmi saytı python.org. Downloads bölməsindən alt bölmə olan Windows-u seçirik. Daha sonra Python 3-cü versiyasının linkinə klik edirik. Açılan səhifəni scroll down edərək fayllar cədvəlini görəcəksiniz. Bu cədvəldən siz deməli Windows üçün olan executable installer-ı seçib yükləməlisiniz. Yükləndikdən sonra sadəcə olaraq installer-ı işə salmaq lazım. Mən eyni faylı ikinci dəfə də yükləyirəm deyə eyni adlı faylların konflikti yarandı. Ona görə mən birini silirəm, digərini saxlayıram. Windows-da hər şey çox bəsitdir. İki dəfə klik edirik, install now deyirik, permission veririk və əməliyyat Python interpretatorumuz Windows əməliyyat sisteminə yüklənir. Python interpretatoru yükləndikdən sonra onu dərhal yoxlayırıq. Command promptu açırıq, Python yazırıq və budur. Python interaktiv moduna keçdik. Gördüyünüz kimi informasiyada verilib yazılı Python 3.6 versiyası kompüterimizdə var artıq. Siz sadəcə Python double dash versionında yazıb bunu yoxlaya bilərdiniz. Visual Studio Code ID sadəcə text editor-dır. Lakin biz Python plugin-ini bu editora yükləyərək Python kodlarımızı daha asan və sürətli şəkildə yazmağa nail olacaq. Visual Studio kodu Linux əməliyyat sistemində yükləmək üçün VS Code yazaraq rəsmi saytına keçid edirik. Rəsmi saytı code.visualstudio.com-dur. Mənim əməliyyat sistemim Ubuntu olduğuna görə mən Debian package-ini seçirəm. Budur, deb package install olur. İnstal olduqdan sonra biz command line-dan keçid edirik install etdiyimiz foldera və dpkgi və package-in adını yazaraq install etməyə çalışırıq, lakin bunu sudo əmri ilə etmək lazımdır ki lazım olan faylları sistem folderlərinə yazmağa permission olsun. Visual Studio kodumuz yükləndi. Visual Studio kod editorumuz yükləndikdən sonra onu terminaldan sadəcə kod əmri ilə çağırırıq. Visual Studio kod editorumuz açıldı. Biz Python-ı dəstəkləməsi üçün extensions bölməsinə keçib Python yazırıq və Python package-ini install etməliyik. Lakin mən əvvəlcədən install etdiyimə görə artıq Visual Studio Code Editor
Python-ı dəstəklər. İndi gəlin bir test edək. Deyək ki, test Python folderini seçdik. Elə təsəvvür edək ki, bu bizim proyekt folderimizdir. Və istənilən bir Python faylı yaradırıq. For i in range 10 print salam dünya. Visual Studio Code Editor'un digər bir üstünlükləri, mənim daha çox xoşuma gələn üstünlüklərindən biri də editordan kənara çıxmadan terminalla işləmək imkanıdır. Bunun üçün deməli view menüsündən output seçirik və açılan pəncərədə terminala keçid edirik. Budur. Visual Studio kodu tərk etmədən biz terminalda istədiyimiz işləri görə bilərik. Gəlin yazdığımız kodu Python vasitəsilə çağıraq. Budur 10 dəfə salam dünya mesajı print oldu. Windows əməliyyat sistemində Visual Studio kodun yüklənməsi daha sadədir. Bunun üçün Google-da VS Code yazıb Visual Studio kodun rəsmi saytına keçirik. Bayaq xatırlatdığım kimi code.visualstudio.com adresindədir. Buradan Download for Windows seçirik. Birazdan download başlayacaq. Bəli. Save edirik. Visual Studio kodumuz yükləndi. Daha sonra onun olduğu foldere keçirik. İki dəfə installer'a klik edirik. Permission veririk. Next. Accept. Next. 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 Install. Bu qədər sadə. Visual Studio kod yükləndikdən sonra onu rahatlıqla istədiyimiz kimi çağıra bilərik. Linux-də olduğu kimi biz yenə extensions bölməsinə keçirik. Python yazırıq və tapılan ilk package-i install edirik. İlk plugin-i. Extension-ımız yükləndikdən sonra biz kod editoru reload etməliyik. Reload edirik ki plugin qüvvəyə minsin. Gəlin test edək. Bir folder yaradaq. Test Python folderi seçdik. İstənilən adda Python faylı yaradırıq. Python test by. Biz heç bir kod yazmamışıq elə ki if for i in range biz niyə plugin-i yüklədik, Python plugin-i? Gördüyünüz kimi Python plugin Python-ın sintaksisini başa düşür və
və kodları highlight eləyir, rəngləyir bizim gözümüzün daha rahat görməsi üçün. Bəzi built-in funksiyaları və import etdiyimiz library-lərin dokumentasiyasına uyğun olaraq bizə belə bir hintlər, podskazkalar verir. Burada gördüyünüz kimi range-in nə etdiyini izah eləyir dokumentasiyaya əsasən. Salam dünya. Save edirik və yenidən run edirik. Gördüyünüz kimi salam dünya mesajı 10 dəfə print olundu. PIP-nin abbreviaturası Python Package Index deməkdir. PIP Package İdarə etmə sistemidir, Package Management-dir. Package idarə etmə proqramı, bu proqram vasitəsilə siz Python üçün yazılmış kitabxanaları rahatlıqla install edə bilərsiniz, onları idarə edə bilərsiniz. Lakin bizdə belə bir sual yarana bilər ki, mən package-lər haqqında məlumatları hardan ala bilərəm? Bunun üçün siz deməli pypi.python.org saytına daxil olmalısınız. Daha sonra axtarış hissəsindən sizə lazım olan library-ni adını yazıb search edirsiniz. Regists library-sini mən axtardım. O, doğrudan da çox faydalı və maraqlı library-dir. Gəlin onun dokumentasiyasına baxaq. Budur, library haqqında kifayət qədər burada məlumat var istifadəsi haqqında. Gəlin indi PIP Package Management sistemini kompüterimizə necə yazacağımızı öyrənək. Bunun üçün biz browserdə gördüyünüz adresə daxil oluruq. Açılan səhifə get-pip.py faylının kontentidir. Bu faylı biz kompüterimizdə saxlamalıyıq. Mən artıq əvvəlcədən onu yükləmişdim, indi overwrite edirəm. Daha sonra terminaldan faylı yüklədiyimiz foldera keçid edirik, onu Python 3 interpretatorun köməkliyi ilə icra edəcəyik. Python 3 get-pip. Lakin unutmayın ki, bunu sudo əmri ilə etməlisiniz. Çünki get-pip bəzi fayllar yaratmağa çalışacaq sistem folderlərində. Buna görə də bizə administrator aksesi lazımdır. Passwordumuzu yazdıq. Və budur, yüklənir. PIP. Bu qədər. PIP yükləndikdən sonra kod editorumuzu, Visual Studio kod editoru açırıq. Packaging səhifəsinə keçid edirik. Packaging adını kopyalayırıq. Və terminaldan sudo pip install packaging adı. Budur, package-imiz install oldu. İndi gəlin onu istifadə edək, test edək. Import requests requests package nə iş görür? Bu library HTTP sorğular göndərmək üçündür. Digər web səhifələrin
kontentini qrab etmək, fayl endirmək, fayl göndərmək və s. kimi işlərdə istifadə oluna bilər. Gəlin elə package-in öz səhifəsini qrab eləyək. Print er content. Əgər qrab uğurla başa çatsa, bu səhifənin kontenti er.content propertisində olacaq. Terminala qayıdırıq. Python 3 interpretatorun köməkliyi ilə biz faylımızı icra edirik. Lakin gəlin print olacaq mesajı HTML faylına yazaq ki, daha sonra onu browserdə nəticəsinə baxa bilək. Məsəl üçün test HTML başa çatdı. İndi test HTML-i browserimizdə açırıq və nəticəsini görürük. Budur. Bəzi style HTML, CSS, JavaScript, CSS faylları olmadığına görə bizim səhifəmiz belə eybəcər görsəndi, amma bütövlükdə götürəndə bütün kontenti olduğu kimi kopyalamışıq. Görüntü eyni olmasa da daxildəki informasiya tamı-tamına eynidir.